Müdafiə Naziri General Polkovnik Zakir Həsənov qoşun növlərinin komandanları, birlik komandirləri və müvafiq vəzifəli şəxslərin əməliyyat taktik təlimlərinin gedişi barədə maket üzərində məruzələrin dinləyib. Eyni zamanda təlimlərin planla uyğun olaraq ərazinin kəşf nəticəsində əldə olunan məlumatlar əsasında maket üzərində tapşırıqlar, qoşunların qarşılıqlı əlaqədə fəaliyyətlərinin təşkil edəyişdirilib. Müdafiə naziri qoşunların idarə olunması üzrə müvafiq tapşırıqlar verib.